İş yok, güç yok. Karantin ne verecekler karantide? Karantin çetirdi. Bas nece dolanırsınız? Etme, etme. Senden akşam üç senelerde. Etme, ne iş var ki, iş var, iş olsun ki iş diye kazanaklı. 45 yaşım var. 30 yıldır sağlık işliyorum. Ne var ki ne? Bir işleyelim, giden işleyelim. Bir daha işi dedi ki, köprünün altında. Köprünün altında ve diyanım var orada. Ne 5 maaş sahibidir, ne 10 maaş sahibidir. Arda, etme. İş yok, güç yok, oturmuşum burada. Karantini çetirdiler, işleri bağlıyorlar, işler yok değil. O seviyede pul verecekler bize, vatan verecekler. Çok büyük, ben diyerdim, virüsün yayılmasının karşısı alması çok büyük ehemmiyeti var. Bu birincisi. Ama ikincisi ise ben deyirdim, insanların iş yerleri de dayandı. Herkesin iş yerinde emek hakkı saxlanmak şartıyla belə deyək də, məcburi məzuniyyətə göndərdi. Herkesə öz emek hakkı çatacaktı. Bu da dövlətimizin biz vətəndaşlara olan qayğısı. Bir dənə söz də deyim, bu virus demək olar ki, Azərbaycanda tam yayılmıyor. Bunun yayılması əsasən xaricdə yaşayıb ölkəmizə gətirilən vətəndaşlarımızın hesabına əmələ gəlib. Amma onları da hökumətimiz demək olar ki, karantinə götürübdür. Lazımı izolyasiya eləyiblər bunları, təcrid eləyiblər. Onlar da yavaş-yavaş Allahın köməkliyi ilə sağalacaq, qayıdacaq. Dünən bu sual, sizin bu sualınızı dünən Nazirlər Kabineti yanında komissiya var. Bu işlə əlaqədar. Ora sual verdilər. O yoldaşın dediklərini mən sizə çatdırırım. Bu dedi ki, prezidentimiz 1 milyard manat pul ayırıb, həmin milyard manat nələrə sərf olunur. Hansı idarədə işləyirsənsə, o idarə sənə müvafiq məvacibi verir. Hansı şirkət, hətta sahibkarlar belə, əgər sahibkarların işçiləri varsa, onlar həmin öz işçilərinə məvacib ayırırlar və həmin məvacib hesabına onlar mağazalardan lazımı ərzaq məhsullarını alıb qidalanırlar. O ki, qaldı bizə, məsələn, mən özüm Bakı Dövlət Üniversitesində işləyirəm. Bizim maaşımızı veriblər yüksək səviyyədə, hətta mükafat da veriblər. Biz o maaş hesabına ərzaq məhsullarını alırıq. Yaxşı, bu gündəlik işləyən bu ustalar var, fəhlələr var. Sizcə bəs bunlar necə dolanmalıdır? Onlar da müvafiq sahibkarlıq deməli, fəaliyyətlə cəlb olunub, bizdə də vergilərdir. Hansı sahibkarlıq? Körpünün altında qalıb günə, bir, iki gündən bir iş tapırlar. Yəni, bunlar dövlət elindədir. Bəli, onlar deməli, sosial müdafiə fondları var, müraciət edirlər. Məşğulluq idarələri, ki o deyilsin ki, məsələn, işsizdir. Onlar məşğulluq idarəsi var, müraciətlər ora. Məşğulluq idarəsi hər ay onlara müvafiq məbləğdə vəsait ayırıb da onu verir. Onun hesabına onlar yaşayırlar. Bizim dövlət ümumiyyətlə bütün əhali... Yəni, razısınız atılan adımlardan. Bəli, bəli, dövlət proqramıdır bu işlərini hazırlayıb. Özü də bu proqram, indiyin proqramı deyil, əsrlər boyu bütün dövlətlərin belə proqramları var ki, yaşı, təbii bir, hərəkətlər bir sonucu saldı verir. Siz bu proqramdan necə razısınız ki, ölkədə maska tapılmır? Yəni, bu 1 milyard dövlət büdcəsindən ayrılır, hər kəs büdcə pulundan müəyyən qədər ayırır, vəsait ayırır. Bu xəstəliyin aradan fəsadlarını aradan qaldırmaq üçün, amma ən ucuz şey 30 qəpili maska tapılmır ölkədə. Siz yəni sizin razılığınız nədənsə çəkinib razılığı eləyirsiniz, yoxsa həqiqətən razısınız? Yox, bilirsiniz, bu, biz adi, sizin kimi azad jurnalist, özdə müxalifət mövqeydə duyan bir qəzetlərik biziz. Biz də heç belə şey eləmirik. Məsələ burasındadır ki, bu maska deyirsiniz. Bunu sual verdim, mən Moskva kanalından bir dəfə eşitdim, çünki biz jurnalistlər də bunların hamısını izləyirik. Sual verdi ki, o maska həmin adamları qoruyur mu? Dedi, yox, üstəyirlər 3 qat, 4 qat deyilsə qorumur onları. Burada qorumaq əsas qabaqlayıcı tədbirlər nədir? Küçəyə çıxmamaq, ümumi yerlərdə olmamaq və o virusa yolxan adamlarla ünsiyyətdə olmamaq. Yoxsa ki, fikirləşəsən ki, o maska səni qoruyacaq, o maskanı tap. Maska qorumuyorsa o zaman, nədən maska çıxdı ki piyasaya o zaman? Maska təbii ki də qoruyor. Bilmirəm, o həkimin dediyini deyirəm də, mən deyirəm. Özellikle Türkiyədən gedirdi o kanalda. O həkimin adı nədir? Məşhur həkimdir. Türkiyə kanalında həmcə müraciət edir. O dedi ki, əfəndim dedi, o maska deyil, 3 qatda, 4 qat deyilsən. Koronadan korunmamış olabilir, amma maskenin koruma özelliği vardır. Çünkü eğer mesela atıyorum ki maske kötü kullanırsan seni koruyabilir. Aynı zamanda koronayı hani tam %100 korumuyor ama %50'sini koruyor maske. Qoruyur, bəli, o kimlər ki kritik vəziyyətdə yaşayırlar, onlar gələk maska da tapırlar, çünki imkanlı adamlar gedib maska da əldə edirlər. Hadi ki, ayda hallarda ona ehtiyac yoxdur, çünki ayda adamdır, iş yox, güc yox, evdə olacaqdır. Ona nəyinə lazımdır maskanı taxsın evdə? Təbiidir ki, gündəlik belə deyək, ailəsinin ehtiyaclarını
gündelik kazancı ile çıkardan insanlar için bu bir çetin bir problem olacak. Yani bu hiç kime sır değil ki Azerbaycan'da çok salih insanlar var ki heç bir yerde işlemirler ve ailesinin gündelik müzisini de gündelik müvekketi işlerden çıkardırlar. Ve böyle bir adamların da belə deyək, ailesinin erzak təminatını təmin etmək için hesab edirəm ki, Əmək və Əhalinin Sosial Nazirliyi ve onun yerlerdeki şöbələri müvafiq addımları atmalıdır ve həmin adamlar diqqətdən nəzərdə kənarda qalmalıdır. Karantin barəsində mən elə bir sual verə bilərəm ki, indi Allah Prezidentimizin canını sağırsın. İndi köməkliydi eləyir, nə əlindən gəlir dəstəyin eləyir. İndi nərmin Kitayda deyil, harada deyil, İspaniyada deyil, hər yerdə hamısından çox onlardır. İndi bizim prezidentimiz, cənab prezidentimiz Mehriban xanım sağ olsun, çox qabağın aldı da belə şeylərlə, bağlamaqla kafeləri, avtobuslarda, metrolarda, hər yerlərdə hamısını kim elədi? Cənab prezident. Obuslara qalsa heç kim eləməz.